Bugün Bakı Əyləncə Mərkəzində Azərbaycan Respublikası Konstitusiyasının 15 illiyinə həsr olunmuş insan hüquq və azadlıqlarının müdafiəsinin konstitusiya mexanizmləri mövzusunda beynəlxalq konferans keçirilir. Azərbaycan Konstitusiya Məhkəməsi, Azərbaycan Hüquqşünaslar Konfederasiyası, Avropa Şurası Venesiya Komissiyası və Almanya Texniki Əməkdaşlıq Cəmiyyətinin təşkil etdiyi konferansda Azərbaycan Milli Məclis Sədrinin birinci müavini, Baş Prokuror, Ali Məhkəmənin sədri, Ədliyyə Naziri, çoxsaylı beynəlxalq təşkilatların və bir sıra xarici ölkələrin Konstitusiya Məhkəmələrinin nümayəndələri, ekspertlər iştirak edib. Çıxışlarda Azərbaycan Konstitusiyasının dünyəviliyi, insan hüquq və azadlıqlarını özündə ehtiva etdiyi vurğulanıb. Konstitusiya və dövlət quruluşuna hörmət etmək hər bir vətəndaşın vəzifəsidir deyə Konstitusiya Məhkəməsinin sədri Fərhad Abdullayev qeyd edib. Onun sözlərinə görə, Konstitusiya dəyişikliklər nəticəsində vətəndaşların və ambusmanın Konstitusiya Məhkəməsinə birbaşa müraciət etmək hüququ yaranıb. Tədbirdə Avstriya, Türkiyə, Ukrayna, Qazaxıstan, Almanya, Moldova və başqa ölkələrin konstitusiyalarında insan hüquq və azadlıqlarının müdafiəsi ilə bağlı müzakirələr aparılıb.